burada nə cür çətinliklərlə yaranmışdı, siz bilirsiniz də. Bizim bəzi mani olanlar falanlar var idi. Amma bəli də, mən nəinki kömək elədim, mən ona himayə edirəm. Çünki o mənim 69-cu ildə bir respublikanın rəhbəri kimi, bir siyasi xadim kimi apardığım siyasi demək işin, xəttin kinoda əksi idi. Buna görə də buna nəinki kömək etmək? Mən bunu istəyirdim edəm. Ancaq buna nə qədər mani olanlar vardı. Moskvada da buraxmırdılar. Onlar dedilər, belə şey olmaz. Siz bununla belə göstərirsiniz ki, bəli, bizim bu inzibati orqanlarda, hüquq mühafizə orqanlarda rüşvətxorlar var, bu ola bilməz. Bu doğru deyil. Belə şey buraxmaq olmaz. Bunu mən nə qədər mübarizə apardım. Ancaq o film sonra, göstəriləndən sonra mən nə qədər həm Moskvadan, həm də başqa respublikalardan telefon zəngləri aldım ki, siz nə qədər cəsarətli adamlarsınız, nə qədər böyük işlər görürsünüz.